saatlər, forum teatrı tamaşalarının keçirilməsi təlimləri təşkil olundu. Bu təlimlərə 40 nəfər şagirddən ibarət 2 qrup cəlb olundu. Bu təlimlərdə də əsas məqsəd forum teatrı metodunu şagirdlərə təqdim etmək, onların icmalarında olan problemlərin həllinə dəstək vermək və bu problemlərin həlli üçün bu texnologiyadan istifadəni təşviq etməkdir. Həmçinin layihə çərçivəsində masterklassların, ustad dərslərinin keçirilməsi, mübadilə çərçivəsində dəyirmi masaların, mübadilə səfərlərinin təşkil edilməsi və digər fəaliyyət sahələri də nəzərdə tutulmuşdur. Layihə mart ayında yekunlaşacaq. Fürsətdən istifadə edərək, bu layihənin həyata keçirilməsində bizə göstərdikləri dəstəyə görə Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinə minnətdarlığımızı bildirir və ümid edirik ki, məktəbimizdə gələcəkdə də belə sosial əhəmiyyətli layihələr həyata keçiriləcəkdir. Təşəkkür edirəm.